Azərbaycan dilində. Mən fürsətdən istifadə edib bütün Marniulilərə öz minnətdarlığımı bildirmək istəyirəm. Biz böyük faizla qalib gəlirik, ancaq son nəticələri gözləyək. Əlimizdə olan nəticələrə görə haradasa 70-dən yuxarı faizla qalibik. Və bu, bütün Marniulilərin qalibidir. Mən fürsətdə istifadə edib hər kəsə öz böyük minnətdarlığımı bildirmək istəyirəm. Seçkilərdə bu qələbə qazanmağınızı necə?